Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Bugün sizinle çok lezzetli, herkesin beğeneceği diyetik şirin toplar reseptini paylaşıram. Eminim ki çok seveceksiniz çünkü çok lezzetlidir ve unsuz, yağsız, şekersiz bütün şirniyat ihtiyacınızı ödəyir. Demek ki ilk önce bir adet tam dəymiş bananı əzirik. Daha sonra bir çay kaşığı kakao əlavə edib karıştırırıq. Bu karışımın içerisine musli əlavə edə bilərsiniz. Fərqi yoxdur hansından. Çalışın şəkərsiz olsun təbii ki. Və yaxud yulaf da əlavə edə bilərsiniz, yəni musli olmasa adi yulafı da istifadə edə bilərsiniz və yanına sevdiyiniz bəzi ləpələrdən biraz əlavə edə bilərsiniz. Bir dolu xörək qaşığı kokos əlavə edirik və yaxşı qarışdırırıq. İndi isə bu ləzzətli qarışımı yumurlayıb kokosla üzərinə örtürük və hazırdır, nuş edə bilərsiniz. İnanın, həqiqətən dediyim kimi çox asan başa gəlir və çox ləzzətli olur. Həm şokolad ehtiyacınızı ödəyir, həm şirniyyat ehtiyacınızı ödəyir. Yəni sizi dietanızı pozmağa vadar edəcək şirniyyatlardan qurtarır. Bu qədər dəyərli izləyicilərim, videonu izlədiyiniz üçün çox sağ olun. İnşallah hazırlayıb nuş edərsiniz. Gələn videolarda görüşmək üzrə. Allah'a əmanət olun.